martın 13-də saat 16 radələrində 1980-ci il təvəllüdlü İmam Baxşəliyevin Xocavənd rayonunun işğaldan azad edilmiş ərazilərində minaya düşməsi barədə rayon prokurorluğuna məlumat daxil olub. Kanal 13 xəbər verir ki, Xocavənd rayon prokurorluğundan APA-ya verilən məlumata görə aparılmış araşdırmalarla İmam Baxşəliyevin kənd təsərrüfat fəaliyyəti ilə məşğul olarkən qeyd edilən ərazidə minaya düşməsi nəticəsində sağ ayağının topuqdan aşağı ətrafının amputasiyası və digər çoxsaylı xəsarətlər alması müəyyən edilib. Faktla bağlı Xocavənd rayon prokurorluğu tərəfindən araşdırma aparılır.